اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. عزيز محترم تماشاچılar, Iraqda, İranda, Azərbaycanda, Türkiyədə, dünyanın hər bir tərəfindən bizi görən kimsələr, Şəbəkə-i Zəhra aleyhissəlamı izləyən kimsələr, bu gecə inşallah sizinlə olacağıq. Bu günlər biz ki, əyyadi Şaban günləridir ki, və inşallah vaxt tez gedir. Və az qalıb vaxt yaxın olsun ki, 15 Şaban, nimi Şaban ki, o zaman inşallah İmam Mehdi, acallahu faracu şerifin mavlidi gələcəkdi. Amma o zamana kimi biz bu gecələr inşallah genə bu keyfdə yaşırıq, bu safada yaşırıq. Amma bu gecə biz istirik Həzrəti Ali Əkbər aleyhissəlamın miladından oxuyağın. Və inşallah bizimlə qalın. Bu şəbəkədə inşallah mənimlə hazır olan qardaşım Mulla Rasul, deyirəm Mulla Rasul, xoş gəlibsən. Xoş bulduq, Allah razı olsun. Görək baxan qardaşım Mulla Rasul ki, Həzrət Ali Əkbərin miladi haqqında baxaq nə hazırlayıb bizim üçün oxuyacaqdı. Deyirəm, buyurun qardaşım Rasul. İnşallah. Allahumma salli ala Muhammed ve ali Muhammed. Buradan bu Şəbəkə-i Zəhra aleyhisselamdan deyirəm bütün bizi tamaşa edənlərə, bizə baxanlara deyirəm, bayramımız mübarək olsun. Bu Ali, İmam Ali Əkbar aleyhisselam, İmam Hüseynin oğlunun doğum münasəbəsi ilə, uladatı ilə deyirəm inşallah Teala, Allah Teala'dan dua edərək bi haqq Ali İl Əkbar. İnşallah hər kim istədiği var, xəstəsi var, bir hacəti var, inşallah Ali İl Əkbar xatırına inşallah alar özünü. İnşallah, Allah'tan dilərək inşallah hər kimin ürəyi buradadır, istir gəlsin Əbu Abdillah Hüseynin ziyaratına. Əbəl Fadl qardaşı Əbəl Fadl Abbasın ziyarəsinə və Əmir el-Müminin ziyarəsinə və İmam Musa aleyhisselamın ziyarəsinə Samurraya. İnşallah diyarıq ilahi bi haqq Aliyyün el-Əkbar şəbihi Peyğəmbər xatırına inşallah bu zəhmətli qaldırgan bu millətin üstündən ələm inşallah yol açısınlar gəlsin ziyarətlərin. Allahumma amin. İnşallah. Ey qurban Yusif-i Heyran, gözün aydın ya Hüseyin, Ali Ekber'ine qurban, gözün aydın ya Hüseyin. Şaban'ın 11'i geldi, Medine'nin gözeli, yüzü ayla, gözü şehla, sözü ta'mel aseli. Boy çinar kameti ra'na, dünyada yok meseli. Geldi ruhi, geldi canan, geldi ruh, geldi ciğer can, gözün aydın ya Hüseyin. Ey kurban Yusuf-i Heyran, gözün aydın ya Hüseyin, Ali Ekber'ine kurban, gözün aydın ya Hüseyin. Xalqi xulqi nur cəmali, şübhi Peyğəmbər Ali, babası Zahra balası, atası Haydar Ali, əmməsi Zeynəbi Havra, Abbas'a benzer Ali, boyuna Leyla'sı hayran, gözün aydın ya Hüseyin. Ey kurban Yusuf'i hayran, gözün aydın ya Hüseyin, Ali Ekber'ine kurban, gözün aydın ya Hüseyin. Yusuf'i Leyla gelende, Beni Haşim aslanı, Allahu Ekber sadası,
qabladı hər bir yanı. Maşallah, maşallah, gəldi gənclər sultanı. Səslənib həp insu canlar, səslənib həp insul can. Gözün aydın ya Hüseyn, səslənib həp insul can. Gözün aydın ya Hüseyn, ey qurban Yusif-i Heyran. Gözün aydın ya Hüseyn, Ali Ekber'inə qurban. Gözün aydın ya Hüseyn, Mustafa'nın bağçasında gülü ahmardı Ali. Nədi Nibras, nədi Qindil, mahi Ənvərdi Ali. Dür sədəf ya qutu almaz, Ali cəvhərdi Ali. Ali lulu, Ali mərcan, gözün aydın ya Hüseyn. Ey qurban Yusif-i Heyran, gözün aydın ya Hüseyn. Ali Ekber'inə qurban, gözün aydın ya Hüseyn. Ya Hüseyn geldi dudaqlar, titrir bu naza bax. Qonca gül açmış gülüstan, Şəhzadə Şəhnaza bax. Yel əsər oxşar qumattan, tərpənər naz naza bax. Nur yüzü qiblə isəyran, gözün aydın ya Hüseyn. Ey qurban Yusif-i Heyran, gözün aydın ya Hüseyn. Ali Ekber'inə qurban, gözün aydın ya Hüseyn. Ya İlahi yüz çevirdik Kərbəlanın səmtinə. Qahraman gəncləri saxla Əkbərin hürmətinə. Rəhmələ bu günə xatır Muhammed ümmətinə. Şəhri rəhmət, şəhri Şəban, gözün aydın ya Hüseyn. Şəhri rəhmət, şəhri Şəban, gözün aydın ya Hüseyn. Ey qurban Yusif-i Heyran, gözün aydın ya Hüseyn. Ali Ekber'inə qurban, gözün aydın ya Hüseyn. Çox gözəl, ağzıya sağlam, sağ Rasul. Allah inşallah sicil əmaliyə yazsın özün. Çox gözəl oxunuz. Allah qəbul etsin inşallah. Ustadımız Məhəmməd Kərim ağa düz xurmatıdan. Buradan sayğı salamımız inşallah ustadımıza, böyük ustadımıza. Allah qəbul etsin cümləmizə inşallah. Əziz mühtəram tamaşaçılar, qalın bizimlə yenə Ali Əkbərin miladından oxuruq inşallah. Qüli huda gəldi, dilə safa gəldi. Qüli huda gəldi, dilə safa gəldi. Hüseyni Zəhraya gözəl bala gəldi. Hüseyni Zəhraya gözəl bala gəldi.
gəlib düşəbanda Hüseynə haqqdan pay deyir xanım Leyla gözəl balam laylay gözəl balam laylay gözəldi Yusif tək adı ürəkdə hək Deyirlər əhli dil qədəmi mübarək Deyirlər əhli dil qədəmi mübarək Gəlib düşəbanda Hüseynə haqqdan pay Deyir xanım Leyla Gözəl balam laylay Gözəl balam laylay Cəmali zibadi Ənisi Leyladi Cəmali zibadi Ənisi Leyladi Bu dilbərə aşık Fəridi həvradi Bu dilbərə aşık Fəridi Huradi gəlib düşəbanda Hüseynə haqqdan pay deyir xanım Leyla gözəl balam laylay gözəl balam laylay safayı can gəldi Xuda nişan gəldi, safayı can gəldi, Xuda nişan gəldi, cəhanə dilbəndi, cəhanə dilbəndi, şahi cəhan gəldi, şahi cəhan gəldi. Gəlib düşəbanda Hüseynə haqqdan pay deyir xanım Leyla gözəl balam laylay gözəl balam laylay bu eşqə gövhərdi Hüseynə dilbərdi bu eşqə gövhərdi Hüseynə dilbərdi Mədinəyə zinət Mədinəyə zinət Əliyi Əkbərdi Əliyi Əkbərdi Gəlib düşəbanda Hüseynə haqqdan pay Deyir xanım Leyla Gözəl balam laylay Gözəl balam laylay Aziz mühtəram tamaşaçılar qalın bizimlə təqribən bir 4 dəqiqə vaxtımız qalıb dönək qardaşım Mulla Rasul baxağın bir neçə bir 3 dəqiqə gəlir baxaq nə oxur bizim üçün inşallah deyirəm buyurun qardaşım inşallah Allahumma salli ala Muhammad wa ali Muhammad. Allahumma salli ala Muhammad wa ali Muhammad. Ey mahi dolanma bu gece asla Medine'ye Ya çıkma ya kim etme tecella Medine'ye Gizlət özün səbhərdə əbr-i siyah ilə O həstəqil nücumara Ey Mədinəyə Xirə olubdu bu gecə əflakiyan gözü Sən də fələqdən eylə tamaşa Mədinəyə Yaddan çıxıbdi bu gecə Ay gün bu şəhirdə Məhri vəla salıb eylə Qavqa
Mədinəyə Leyla yəlil tari işıq qunduz eyliyib Eyliyib nüzul Leyla'ya deyir, gecə qunduz olub, nə üçün? Eyliyib nüzul şubhi nəbi ta Mədinəyə Maşallah, maşallah Yerlərdə bir yer olmaz aça dil tərənnümə Gərriş ki aparsa vadisinə Mədinəyə Musa hayandadır Yed beyza ilə gəlib Neçin? Etsin nəzarətur Musaffa Mədinəyə Gərlən eşitti turidə Ərən idini zaman Lən kəlməsi tanin Salaha Şəmədinəyə salavat Allahümə salli alə Muhammed və aləm Çox sağ olasın bunlar Resulü ağzı sağ olun Əziz mühtəram tamaşaçılar Beynəl Hərəmin nəğməsi proqramına tamaşa edənlər, Şəbəkə-i Zəhra aleyhissəlamı izləyən kimsələr artıq proqramı sona yetirdi. Sonunda deyərəm, Allah bütünümüzdən qəbul etsin, bizdən də və sizdən də və çox təşəkkür edərək sizdən ki, vaxtınızı bizlərə verdiyiz bu gecədə inşallah bizimlə olduyuz. Və o zamana kimin deyərəm, sonunda deyərəm, sizi Allaha ısmarladım, xoşça qalın.